Nemət Pənahlı bildirib ki, meydan hərəkatı dövründə toplanan 10 milyon vəsait mərhum prezident Əbülfəz Elçibəy tərəfindən mənimsənilib. Vətəndaş mövqeyimlə Rayət İmam Əliyev, Nemət Pənahlı deyib ki, meydan hərəkatında yığılan 10 milyon manatı Elçibəy mənimsəyib. Elçibəyin oğlu Erturğut da onu məhkəməyə verib. Məncə dəyməz. Neməti heç vaxt ciddi fiqur saymamışam. Meydan hərəkatı nəticəsində xalq cəbhəsi yarananda ziyalılar, alimlər, təfəkkür adamları ön plana keçdilər. Nemət də savadsız olduğu üçün arxa planda qaldı. Gah İrana getdi, gah separatçı Talış Muğam təşkilatının rəhbəri Əlişram Hümbətovun yanında göründü. Qiyam zamanı Surət Hüseynovun yanında yer aldı. Sonra Heydər Əliyevi dəstəklədi. İndi belə bir adama niyə fikir verirsiniz ki? Ümumiyyətlə Elçibəy sağlığında da öləndən sonra da çoxlarına çörək ağacı olub. Sağlığında yanında olanların əksəriyyəti indi ya mandatları var, ya da partiya rəhbərləridir. Öləndən sonra onu ittiham edənlər də, tənqid edənlər də mükafatlarını layiqincə alıblar. Bəsdirin artıq, gündəmə gəlmək üçün ölü qeybət etməyin. Qışqıraraq məntiqsiz, qeyri-səlis, bezdirici danışıq tərzi ilə gözlərdən düşən Nemət Pənahlı öz aləmində güya sensasiyon çıxışı ilə yenidən gündəmə gəlmək istəyib. Artıq belə şeylər keçmir axı. Azərbaycan hüquqi dövlətdir. Daha rədd olsun filan kəs, yaşasın filan kəs pafosları keçmir. Dəlil verin, sübut verin. Elçibəyi dövlət idarə etməsinə görə, kadr siyasətinə görə, yumşaqlığına görə ittiham etmək olar. Amma pul mənimsəməkdə ittiham etmək ən azı günahdır axı. Hansı ölkədə prezident seçilən adam yataqxana qeydiyyatında olub? Hansı ölkə prezidenti qızına ayaqqabı almaq üçün maaş gözləyib? Hansı ölkənin prezidenti dövründə prezidentin qardaşı kənddə taksi sürücüsü kimi fəaliyyət göstərib? Prezidentliyi dövründə şəxsi evi olmayan bu Elçibəyə mənimsəmə ittihamı özü də Nemət tərəfindən günah deyə yapışmaz axı. Elçibəy Azərbaycanı Azərbaycanlılarınki görmək istəyirdi. O demokratiya adamı idi. O xalqı kölə kimi yox, ağa kimi düşünürdü. Elçibəylə Nemət kimilərin fərqi də elə budur. O hər bir vətəndaşını sevən idi. O qardaş qırğınından qorxan idi. O Azərbaycanı Elçibəycəsinə sevirdi. Çünki vətəni Elçibəycəsinə sevmək, dəlizəsinə sevməkdən daha güclüdür.